Avtoqrafdan salam. Bugünkü test drive-ın qəhrəmanı yeni Rolls-Royce Host modelidir və yeri gəlmişkən açıq havada test keçiriləcək. Buna görə də maskanı artıq çıxarmaq olar. Buna ehtiyacı yoxdur. Bugün hər şey Rolls-Royce-dan xəbər verir. Hətta maskanın özü də bayraqlar da ümumiyyətlə əhval-ruhiyyə də Rolls-Royce əhval-ruhiyyəsidir. Birinci model 2009-cu ildə xatırlayırsa çıxmışdı və o zaman da sanki ekonomik böhrana bir çağırış olaraq Rolls-Royce yeni, tamamilə yeni segmentdə ayaq açan bir modelini buraxmışdı. İndi pandemiya böhranı var dünyada və sanki buna rəğmən yenə də Rolls-Royce deyir ki, gələcək mənimdir, buna görə də yeni modeli təqdim etdi. Rolls-Royce Host əslində bu istehsalçının tarixinin elə ilk avtomobilidir. Sadəcə çoxları xatırlamır ki, baxın, hələ avtomobil əsrinin lap əvvəllərində Rolls-Royce gümüşü kabus. Niyə görə gümüşü? Çünki o avtomobil bir sifarişçinin sifarişi ilə gümüş rənginə boyanmışdı. Və səssiz, o qədər səs izolyasiyası vardı ki, o qədər mükəmməl idi onun mühərriki ki, o qədər səs boğucu sistem mükəmməl idi o vaxtlar üçün ki, səssiz hərəkət edirdi və buna görə də ona kabus adı verdilər. Kabus təsəvvür edirsiniz. Tam memarlığı ümumiyyətlə bu modelin, əgər axtarsan, haradasa deyirlər yax deyə bənziyir. Avtomobil yox, sanki deyirlər hərəkətdə də o, sanki asfalt üzərində üzür. Bunu biz hərəkətdə yoxlayacağıq. Ümumi memarlığına baxanda onun və xüsusən də bax bu orta xəttə baxanda həqiqətən yaxda təəssüratı yaranır. Yeri gəlmişkən burada bir opsiya var. Bu avtomobildə yoxdur. Amma əslində onu sifariş etmək olar. Ya zavod səviyyəsində Goodwood-da ya da elə həmin rəssam burada gələ bilər. Hansı rəssamdan söhbət gedir? Xüsusi bir rəssam var ki, avtomobilin gövdəsinə fırça ilə əl ilə 3 saat ərzində xüsusi 2 cizgi verir. Qoşa bir xətt çəkir və ondan sonra bu tam bir ekskluziv bir avtomobilə çevrilir və həqiqətən də yaxdanı xatırladır. Və mən ilk növbədə başlamaq istəyirəm radiator torundan daha agresiv olub. Yeri gəlmişkən səsinə baxsaq, bu plastik deyil, yəni başqa premium avtomobillərdə kimi bu metaldır. Və burada işıq diodları var. Hərəkətdə olarkən, xüsusilə də sutkanın qaranlıq saatlarında orada xüsusi işıqlar yanır və qarşıda gedən avtomobil artıq bilir ki, arxanca kim gəlir və əlbəttə ki, ona yol vermək lazım da çox, belə deyək, nağıla bənzər bir görüntü yaranır burada. Və əlbəttə ki, bax bu figur bilirsiniz ki, vizit kartıdır Rolls-Royce-un, ona deyirlər ekstaz ruhu, amma hər zaman ekstaz ruhu olmayıb. Deyirlər ki, 1909-cu ildə bir çox zəngin adam, bir Lord İngiltərədə xüsusi olaraq avtomobili alandan sonra bir heykəltərəşə sifariş verir ki, mənim üçün Eleanor adlı bir figur düzəld. Bunun adı, ilk adı Eleanor idi, yəni ki, onun məşuqəsinin adı. Amma sonra həmin zəngin insan bax bu figuru patentləşdirərək Rolls-Royce-a satır və o bundan sonra bütün avtomobillərin gövdəsində bərk edilməyə başlayır. Yeri gəlmişkən, bu modeldə ilk dəfə kapot qalxarkən onunla bir yerdə figur qalxmır, o əksinə aşağı inir. Onu oğurlamaq istəsəz də, əgər dartışdırsaz, o gizlənəcək, bir daha sizin gözünüzə görünməyəcək. İndi isə avtomobilin qapılarını, yəni əfsanəvi Rolls-Royce qapılarını göstərmək istəyirəm. Baxın. Vav! Bax, budur Rolls-Royce əfsanəsi. Yeri gəlmişkən, əgər hər hansı Qollywood ulduzu, yaxud hər hansı o qədər də paparazzilərin obyektivinə düşmək istəməyən bir şəxs gəlibsə bu avtomobillə, burada hətta, baxın, burada çətir də var xüsusi və bu çətiri açaraq siz nə edirsiniz? Yəni ki, ya sürücü, ya onun mühafizəçisi, deyək ki, bizim VIP person arxa oturacaqda əyləşib və təsəvvür edirsiniz, bax belə, VIP person buradan düşərək, paparazzilərin obyektivindən gizlənərək at elə yola düşür. Çoxdur əslində belə detallar Rolls-Royce-da. Niyə görə bu avtomobilin qiyməti məhz bu qədərdir, yeri gəlmişkən nə qədərdir? Mən sizə sonra deyəcəm. Ağıllı faralarda lazer texnologiyasından istifadə olunub, onlar 600 metr qarşını işıqlandırmağa qadirdir və yeri gəlmişkən, əgər qarşıdan sürücülər, digər avtomobillər gəlirsə, o bəzi yerləri tündləşdirərək, işıqı zəiflədərək qarşıdakı sürücünün gözlərini qamaşmağa imkan vermir. Avtomobilin istənilən tərəfində, gövdəsində, mühərrikində, salonunda, hətta bayraqlarında əlbəttə ki, bir iş adamı və bir mühəndisin soyadlarının birləşərək yaratdığı loqonu görürsünüz.
görmek olur. Eləcə də avtomobilin təkər dislərinin üzərində. Elə gəlmişkən, təkərlər nə qədər istəyirlər fırlansınlar, bu hərflər daim düz yerinə baxır. Yəni bu R hərfləri heç zaman baş ayaq dura bilməzlər. Onlar stabilizatorla xüsusilə təchiz olunub və hər zaman düz oxunurlar. Çoxlu mübahisələrə səbəb olur Rolls-Royce-un. Yeri gəlmişkən əyləşəndən sonra əlbəttə ki görürüz ki qapı çox uzaqdadır və onu bağlamaq üçün problem var mı? Yoxdur, burada düymə var, sadəcə mən düyməni basıram və qapı gördüyünüz kimi örtülür və bir dəfə də basıram sona qədər artıq bağlanır. Aydındır ki dəri, aydındır ki mükəmməl dəri yeri gəlmişkən bu danalara, bu dəri hansı ki danalardan hazırlanır, götürülür bu dərilər. Burada heç bir dənə də ağcaqanad dişləyi də ola bilməz. Bir dənə düyün də ola bilməz. Hətta belə bir rəvayət var ki bu danalar müəyyən vaxta qədər Mozartlı musiqisini dinləyirlər və yalnız süddə islanmış qarğıdalı yeyirlər ki, onlar stres keçirtməsinlər və dəriləri bax belə hamar olsun. Və sonra deyirlər ki, əti mərmər ətə gedir xüsusi restoranlara və dərisi isə Rolls-Royce-a gəlir. Əlbəttə ki, oturacaqlar mükəmməldir, ventilasiya, massaj, bütün funksiyalar var. Amma burada sahibkar əgər idarə etmək istəyirsə nə isə, nə edir? Baxın, burada düymə var. Düyməni mən sıxıram və qarşımda artıq multimedia ekranı yaranır. Burada touchscreen olaraq, bax buradan bütün multimedialı, hətta navigasiyanı da burada deməli taparaq sürücüyə ötürmək olar. İstənilən burada klimat kontrolu, bütün funksiyaları buradan idarə etmək mümkündür. Bura tamamilə deməli uzun məsafə gedərkən hansısa işgüzar görüşə hazırlaşmaq və yaxud elə partnerunla burada işgüzar danışıqlar aparmaq üçün çox maraqlı və komfortlu bir məkandır. Və biz əyləşirik Rolls-Royce hostu sükanı arxasına, dərhal tam bir başqa kainata sanki düşmüş oluruq. Burada da qapını örtmək üçün çox uzanmaq lazım deyil. Burada deməli düyməni basmaqla qapı bağlanır. Yeri gəlmişkən qapını açmaq da burada çox maraqlı bir deməli dərhal açmaq. Birdən qapı genişdir və bəlkə ola bilər ki, qapını açarkən digər maşına zədələnə bilər. Bəlkə hansısa kuryer velosipedlə burdan keçir. Buradan qədər bir dəfə açırsan açılır. Sonra ikinci dəfə tutub saxlayırsan və özü o açılmağa başlayırsa lazım olan həddə qədər. Burada əfsanəvi ulduzlu səma funksiyası var. Ən yeni lazer texnologiyalarından hazırlanmış işıq diodlardan istifadə etməklə ulduzlu səma yaranıb. Mütəmadi olaraq, əgər diqqətlə baxsaq, vaxtaşırı olaraq ulduz sızması, ulduz axması, biz ona ulduz düşməsi deyirik, müşahidə olunur. Belə çıxır ki, əgər uzun yol gedirsənsə və sükan arxasında sürücüdürsə, avtomobil sahibi arxada başını sadəcə yastığa qoyaraq sanki ulduzlu səma altında yuxuya gedə bilər. O ki, qaldı sürücünün yerinə. Baxın, burada da həmən bu joystick, bizə bu əslində tanışdır bu joystick. Ola bilər, haradasa BMW-nin iDrive sistemini xatırladır. Bax, bu şayba vasitəsi ilə müəyyən funksiyaları işə gətirmək olur. Burada əlbəttə ki rəqəmsal display. Bir çox düymələr burada dərhal tanınır. Oturacaqların ventilasiyası olsun, müəyyən funksiyalar olsun. Uzun uzadı burada touchscreen-də heç də belə deyək saf çürük etmək lazım deyil. Onlar sadəcə əl altındadır bütün bu düymələr. Və dediyim kimi burada səs izolyasiyası. Burada sanki mühəndislər deyirlər ki işləyərkən hər yeri taqqıladıblar. Hər yerin səsini ayrıca öyrəniblər və kökləyiblər o səsləri. O ki qaldı bu deflektorların səsinə. Xatırlayırsınızsa, biz deyirdik ki, onlardan bürlur səsi, yəni xrustal xalq arasında deyirlər. Sanki onlar, çünki əsl metaldandır, yəni onlar plastikdən deyil, imitasiya deyil. Sükan gördüyünüz kimi, burada əslində fantomun sükanına da bənziyir, yəni o qədər böyük fərq görmürük biz. Bu hafta belə Rolls-Royce Costa məhz Drivers Rolls deyirlər. Yəni, əgər belə nəzərdə tutulurdu ki, konservativ o balta ilə kəsilmiş dizaynı Phantom sürücü əlinə verilir. Özü peşəkar, xüsusi hazırlıq keçmiş sürücüyə ola bilər ki, onun başında furaşkası da olmalıdır. Sahibkar yalnız arxada, sağda əyləşərdi. Amma yeni bir nəsil sahibkarlar, yeni bir nəsil, zəngin insanlar, varlı insanlar, onların arasında Hollywood ulduzları, onların arasında Hindistan maharacaları, onların arasında Çin milyarderləri, Ərəb şeyhləri,
Rusya'nın neft magnatları vesaire vesaire, onlar gelir olsa o istediler kampanyadan. Onlar dediler ki, özümüzle istedik onun həzzini yaşayaq. Bax, məhz onlar üçün bu model yarandı və bu model istirahat günlərində sahibkara imkan yaradır ki, öz üçün arxasına əyləşərək, bax, bu 6.75 12 silindirli twin turbo mühərrikinin dinamikasını yaşasın. 571 at gücü vəd edir potensialı, amma fırlanmanı 850 Nm-də geri gəlmişkən Rolls-Royce üçün at gücündən daha önəmli məhz fırlanmanıdır. Çünki baxın ki, bu limuzin 5 saniyədən tez saatdə 100 km sürətini toplamağa qadirdir. Və eyni zamanda sanki biz artıq dedik, eksteryeri onun yaxtaya bənziyir, elə hərəkəti də sanki asfaltda yox, suda üzən avtomobili xatırladır. Yumşaqlıqda səs sələtəsi də mükəmməldir, bu qədər mükəmməldir ki, sonra süni olaraq səsi yenidən geriyə qatarmalı olublar mühəndislər. Çünki diskomfort yaranır, insan hiss etmir ki, o hərəkətdədir. Bu isə əlbəttə təhlükəlidir, o ki qaldı dinamikaya. Bayaq dediyim kimi, saatdə 100 km sürətinə 5 saniyədən az tələb edir. İndi mən çalışacağım, sadəcə səsə dinləyək. Rolls-Royce-da bu səsə dinləyin siz. Təsəvvür edirsiniz, bu Rolls-Royce-un səsidir və artıq sürət saatdə 140 km-ni keçir və biz radara yaxınlaşırıq. Buna görə də əlbəttə sürəti azaltmalıyıq. O ki, qaldı salonun tərtibatına, burada rəqamsal elementlər, analog elementlərə sanki qarışıblar. Şəxsən mənə çox zaman gülməli gəlir, bax, bu yumru deflektorlar və onun yanında da mən patsos adlandırıram. Havanın sürətini, havalandırmanın sürətini tənzimləmək üçün köynə avtomobillərdə olan patsos elementlərinə yaxın. Çox ləzzət edir, bax, bu dəstəklər mənə. Cihazlar paneli də eyni zamanda rəqəmsaldır, amma dizaynı analoga oxşuyur. Sürət qutusu 8 pilləli avtomatdır. Və mən deməzdim ki, bu sürət qutusu ilə mühərrik olduqca qənaətçildir. Çünki hazırda biz fantastik bir yanacaq sərfiyyatını, hətta o rəqəmi səsləndirmək belə istəmirəm, şahidi olduq. Çünki ani olaraq bizə göstərir yanacaq sərfiyyatını. Və çox önəmli bir məsələ deyim, tam ötürücülüdür. Bu avtomobil tam ötürücülüdür. Eyni zamanda avtomobilin dönməsində arxa təkərlər də iştirak edir. Buna görə də idarələnmə mükəmməl bir səviyyəyə çatdırılıb. Adətən cihazlar panelində taxometr görürük, deyək ki, sürət spidometr görürük və müəyyən başqa cihazlar, başqa informasiya. Çox maraqlı bir burada spidometr demək olmaz, yəni bir şkala var. Sol tərəfdə nə göstərir? Siz hazırda avtomobilin gücünün neçə faizindən istifadə etmirsiniz? Təsəvvür edirsiniz, mən bu saat təxminən avtomobilin gücünün 100%-dən istifadə etmirəm. Bunlar hamısı potensialdır. Bilmirəm niyə görə, bax, bu göstəricini bura qoyublar, şəxsən mənə ləzzət edir. Mən təsəvvür edirsiniz, avtomobil sahibiyəm, bu qədər pul vermişəm, Rolls-Royce Coaster-dən və baxıram ki, hələ bu getdiyimdən 100% istifadə etsəm, görün, hara qeyb çıxacaq. Nə isə çox maraqlı bir əməklə gəlir ki, həm marketik baxımından, həm də ki, ola bilər ki, sırf peşəkar avtomobilçi baxımından çox maraqlı göstəricidir. Və əlbəttə ki, soruşurlar ki, niyə görə bu avtomobilin qiyməti məhz bu qədərdir və nə verir öz sahibinə bu avtomobil? Mən deməliyəm ki, bu avtomobilin şu an arxasına keçəndən sonra sən tamamilə başqa bir məkana köçürülürsən. Sanki başqa bir kainata köçürülürsən. Yəni, bunu heç nə ilə müqayisə etmək mümkün deyil. Vaxt var idi, mən cavan olarkən idman xarakterli avtomobillərə üstünlük verirdim. Yəni, istərdim ki, hətta onlar sərt pedallar olsun, çox möhtəşəm səsi olsun, o qədər də oturacaq ola bilər, yumşaq olmasın. Bir Spartan belə deyək şərtləri istəyərdim. Amma indi ola bilər ki, yaş baxımından daha çox, bax, bu samballılıq mən deyərdim. Yəni, burada artıq bu avtomobildə heç kimə, heç nəyi sübut etmək lazım deyil. Sən əgər bu avtomobili sürürsənsə, artıq sübut etmiş olursan. Və mən çox-çox eşitmişəm ki, bizim əhali arasında paxıllar çoxdur. Amma hazırda mən artıq, görün, neçə vaxtı bu avtomobili idarə edirəm və heç bir qonşu sürücüdən heç bir paxıllıq hiss etmədim. Amma əksinə, qurur hissi ilə mənə baxır və sanki deyir ki, bacarana can qurban. Və sonda avtomobilin qiyməti ilə əlbəttə ki, maraqlananlar çox olacaq. Bizim saytda da çox suallar olacaq, sosial şəbəkələrdə də. Mən onun qiyməti demək üçün yaxınlaşmaq istəyirəm sizə. Heç kim eşitməsin. Avtomobilin qiyməti 500 min dollardır.
Mən getdim.